Hamar vaxtınız xeyir, əziz idman sevərlər. İdman anı verilişini növbətə buraxışı etdirədim. Verilişimizin bugünkü qonağı əməkdar jurnalist, İdman qəzətinin baş redaktoru Qabil Mehdiyevdir. Hər vaxtınız xeyir, Qabil Mehdiyev. Xoş gördük. İlk öncə təklifimizə qəbul edib gəldiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Sağ olun. İlk olaraq istərdik ki, İdman qəzəti haqqında, onun keçdiyi yol, uğurları haqqında məlumat verədik. İdman qəzəti Azərbaycan idman mətbuatında ən böyük tarix olan qəzətdir. Bu il idman qəzətinin 85 illik yubileyidir. Yəni 1932-ci ildən Azərbaycanda ilk yəni idman mətbu orqanı məhz idman qəzəti olub. Amma əvvəl o vaxtlar Azərbaycan Bədən Tərbiyyətçisi və Fizkulturnik Azərbaycan adı altında nəşr olunurdu. Və bütün təkcə Azərbaycanda yox, bütün keçmiş SSR miqyasında yayılan qəzət olubdu. Böyük Vətən müharibəsi illərində qəzet öz fəaliyyətini dayandırıb və qəzetin o vaxtca məşqdaşları qələmi silaha dəyişərək müharibəyə yollanıblar və ondan sonra uzun müddət qəzet bərpa olunmayıbdır. Qəzetin məhz tarixi əslində 32-ci ildən başlansa da bizim üçün daha yaxından olan tarixi 51-ci ildən, yəni daha ətraflı məlumatımız var ona görə ki, qəzetin həmin 51-ci ildən baş redaktor kimi qəzeti nəşrə hazırlamaq vəzifəsini almış Mirpaşa Miriyev son vaxtlara qədər, yəni redaktorumuzla əlaqə saxlayılır rəhmətə gedənə qədər. Və Mirpaşa Miriyev redaksiyamızda olduğu müddətdə qəzetin 70 illik yubileyi ərəfəsində də dəfələrlə danışırdı. Qəzet necə fəaliyyət göstərirdi və kimləri yığırdılar. Və həmin dövrdə ittifaq miqyasında, yəni keçmiş SSR miqyasında fəaliyyət göstərmiş, tanınmış jurnalistlər hamısı cəlb olunublar və qəzetdə fəaliyyət göstəriblər. Sonra 60-cı illərdən qəzetin adı Fizkulturnik Azərbaycana və Azərbaycan Bədən Tərbiyyəçisi adından İdman və Sport adlarına dəyişilibdir və iki dildə 120 min tirajla nəşr olunurdu qəzet. Və həmin qəzet bütün SSR miqyasında bayaq dediyim kimi yayılırdı və doğrudan da mən özüm, yəni uşaqlıq illərimdə, yeniyetmə illərimdə şahidiyəm ki, o qəzet necə oxunurdu. Yəni qəzetə hamı abunə olunurdu, çünki o qəzeti satışda tapmaq müşkül idi. Ona görə də hər kəs abunə olunur ki, arxayın bilsin ki, bunun idman qəzeti hər dəfə evinə gələcək. Və mən özüm də məktəbdə, yəni məktəb vaxtında, məsələn, dərsə gedəndə ya dərsdən qayıdanda birinci növbədə evin yaxınlığındakı poçta gedib abunə yazıldığımız qəzeti götürürdüm ki, evə gedənə qədər bu qəzeti mən oxuyub bitirim. Düzü, ona görə sonradan yəni, vaxt gələcək və mən özüm bu qəzetin baş redaktor olacağım, bunu həmin vaxtlar heç ağlıma da gəlməzdi. Və qəzet müstəqillik illərində, yəni 90-cı illərin əvvəllərində qəzetin fəaliyyətində problemlər yarandı və yalnız Ulu Öndərimiz 1992-ci ildə hakimiyyətə gəldikdən sonra xalqın tələbi ilə və digər sahələrdə olduğu kimi ölkədə bədən tərbiyyəsi və idmana da qayğı gücləndi və bədən tərbiyyəsi idman inkişaf etdikcə bu qəzetin fəaliyyətinə də yenidən baxıldı ki, bu qəzet çıxmalıdır, nəşr olunmalıdır və bədən tərbiyyəsi və idmanı olimpiyada çatını təbliğ etməlidir. Elə oldu ki, 1997-ci ildə cənab prezidentimiz İlham Əliyev Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti seçildi və Azərbaycan Olimpiya Hərəkatına liderliyə başladı və o vaxtdan başlayaraq qəzetimiz də demək olar ki, müntəzəm nəşr olunmağa başladı və bu sahədə dövlətin yeganə qəzeti olaraq fəaliyyətini davam elətdirir və ilbəil qəzetin özündə yəni inkişaf, yəni bədən tərbiyyəsi idmanda olan inkişaf qəzetin özündə də hiss olunur və qəzet öz profilində dəyişir. Yəni əvvəllər sırf həftəlik qəzet formasında nəşr olunurdusa, hazırda bu qəzet həm də jurnal, yəni Azərbaycan Respublikası Gənclər İdman Nazirliyi ilə birlikdə idman jurnalı da nəşr edir və burada Azərbaycan idmanında hər ay baş verən elə bir hadisə yoxdur ki, həmin bu jurnalda əksini tapmasın. Yəni bu həm də gələcək nəsillər üçün bir salnamədir ki, nəşr olunur. Bundan başqa qəzetimiz bir 10-a yaxın Azərbaycan idman tarixini əks etdirən kitablar nəşr etdiribdir. Sonra bir çox tədbirlərin, idman tədbirlərinin təşkilində böyük fəaliyyət göstəribdir və idman qəzetinin özünün web səhifəsi də fəaliyyət göstərir ki, gündəlik informasiyanı yeniləməklə məşğuldur. Hazırda İdman qəzeti bayaq qeyd etdiyim kimi 85 illik yubileyini qeyd etməyə hazırlaşır və xoş haldır ki, 85 illik yubileyimiz həm də qəzetin 7000-ci sayı ilə eyni vaxtda düşür. Yəni bu
mən təsadüfən qəzetimin arxivini araşdıranda baxdım. Bu iki dəfə bu hal təkrarlanıb. 1992-ci ildə qəzetin 60 illik ərəfəsində və qəzetin 6000-ci sayı nəşr olunub. Və təsadüfən arxivdən elə bir nömrə çıxdı. Kollektiv şəkil vardı birinci səhifədə, yazmışlar bu bizik və həmin heyətdə olanların böyük əksəriyyəti artıq rəhmətə gedibdir. Yaşlı nəsil nümayəndələri idi. Allah ona hər birinə rəhmət eləsin və 6000-ci sayımız 60 illiyə düşmüşdü və indi 7000-ci sayımız 85 illiyə yenidən təkrarlanır. Qalim müəllim, artıq 2020-ci ilin mart ayının 24-dən siz İdman qəzetinin baş redaktorsunuz. 17 ilə yaxındır ki, bu qəzetdə baş redaktor fəaliyyətində çalışırsınız. Və mən belə bir soru məsələyim ki, bu 17 il ərzində, yəni siz artıq bu işin içindəsiniz, 17 il ərzində Azərbaycan idmanındakı inkişaf sizi qane edirmi? Deməli, 20 ilə yaxındır bu sahədəyim və mən özüm Azərbaycan idmanının tənəzzüldən inkişafa doğru başladığı həmin o dövrün şahidiyəm ki, məsələn, 90-91-92-ci illərdə Azərbaycan idmançıları ehtiyac üzündən xaricə gedirdilər. Yəni, Azərbaycan daim idmançı potensialı olan bir məmləkətdir. Və həm Sovet İttifaqı dövründə bizim idmançılar Moskva və digər şəhərlərdən dəvət olunurdu ki, yəni digər respublikaların şərəfini qorusun. Və elə də 90-91-92-ci illərdə ki, Azərbaycanda həm ictimai-siyasi vəziyyət, həm iqtisadi vəziyyətin pis olduğu dövrdə bu idmançılar hamısı başlarını götürüb gedirdilər. Azərbaycanda artıq idmançı yox idi. Ona görə də həmin dövrün statistikasına baxanda da görünür ki, Azərbaycanda beynəlxalq yarışlara ümumiyyətlə idmançılar getmirdilər və yalnız 94-cü ildə ulu öndərimizin məlum fərmanı ilə 94-cü il iyul ayının 26-sında Azərbaycan Respublikasının Gənclər İdman Nazirliyi yaradıldı və nazirlik yaradılandan sonra ilkin mərhələdə artıq idmançılara dövlət qayğısına başlanıldı, idmançıların xarici yarışlara göndərilməsinə start verildi və həmin ərəfədə artıq yerdə Azərbaycanda qalan idmançılarımızın sayəsində 26 medal qazanılmışdı il ərzində və sonrakı illərdə də, yəni bu hal təkrarlanırdı, yəni medal sayı artıq elə deyək də 2-3 onluqdan o tərəfə getmirdi. Yalnız 1997-ci ildə cənab prezidentimiz İlham Əliyevin Milli Olimpiya Komitəsinin prezidenti seçilməyindən sonra o ilk dəfə seçiləndə belə bir çıxışında belə bir söz dedi ki, mən bundan sonra idmançıların həm sosial vəziyyətini, həm iqtisadi vəziyyətini yaxşılaşdırması üçün əlimdən gələni edəcəm, həm də idmançıların məşq şəraitini. Və əsas məqsədlərdən biri də o vaxt cənab prezidentimiz elan eləmişdi ki, xaricdə olan Azərbaycan ehtiyac üzündən tərk edib getmiş idmançıları geri dəvət etmək. Və ona da nail olundu qısa müddətdə və bunu cənab prezidentin səsinə səs verən həmin idmançılarımız, güclü Azərbaycan idmançıları geri qayıtdılar. Və hər biri qayıtdı, o vaxt cənab İlham Əliyev onların hər biri ilə görüşürdü, bunların problemləri ilə maraqlanırdı və onların sosial problemlərini həll edirdi və bu özünü idman nəticələrində də göstərdi və sonrakı illərdə Azərbaycan idmançılarının beynəlxalq yarışlarda qazandıqları medallar artıq onluqlardan yüzlüklərə daxil keçdi və 136, 200, 300, artıq 800-900 arasıdır. Yəni, ilbəil bu artım davam edir. Yəni, bu rəqəmin özünü demək bəs edir ki, 36-dan müddət illərdən artıq ilbəil artır və artıq 900-ə yaxınlaşıb. 900-ü. Və bundan başqa Azərbaycan idmançılarının olimpiya oyunlarında qazandığı medallar da göz önündədir. Yəni, ilbəil medallar artır. Artıq bizdə idman azarkeşlərini medalın artmaması artıq qane etməz. Yəni, azarkeş onunla razılaşmır artıq ki, medal niyə artmadı? Yəni, belə götürəndə olimpiya oyunlarında məlum sayda medaldır. Və ölkələrin sayı məlum, medalın sayı məlumdur. Amma bizdə medalın sayı artırsa və deməli, digər ölkələrdə bu azalmalıdır. Yəni, amma bizim azarkeşlər, bizim idman həvəskarları artıq öyrəşiblər ki, digər ölkələrdə azalsa da bizdə medalın sayı artmalıdır. Və bu baş verir. Yəni, idmana dövlət qayğısının nəticəsidir ki, artıq bu proses hər dəfə gedir və 1, 3, 5, 7, 9, artıq 16 medal. Bu artıq, yəni, əslində bir tərəfdən insan fikirləşmək lazım ki, axı, bu hara qədər getməlidir, bu artım gedəcək, yəni, haradasa bir, bilirsiniz necədir, bu, böyük, iri nəhəng dövlətlərdə məlumdur. Hətta nəhəng dövlətlərdə də yəni, bu qədər silsiləvi artım getmədiyi halda bizdə artıq idmançıların uğurları artım özdə
daha çox hiss olunacaq dərəcədə artıq gedir. Və bu gün Azərbaycan dövləti idmançılara doğrudan da qayğı göstərir. İldə hər ilin sonunda cənab prezident özü idmançılarla görüşür və bunun nəticəsidir ki, artıq bir vaxtlar Azərbaycanın idmançılarını geri gətirmək haqqında düşünürdüksə, artıq indi dünyanın bir çox tanınmış idmançıları məhz Azərbaycanın şərəfini qorumaq, Azərbaycan bayrağı altında çıxış etmək üçün çalışırlar. Yəni bu mən özüm şəxsən yay olimpiyonlarında iştirak etmişəm, qış olimpiyonlarında iştirak etmişəm və hər dəfə yəni tək həmin ölkələrindən olan həmkarlarımla deyil, yəni həmin ölkələrin idmançıları ilə, tanış idmançıları da söhbət edəndə, yəni mənə dəfələrlə idmançılar özləri deyib ki, biz istəyərdik Azərbaycanın şərəfini qoruyaq. Yəni amma bizdə artıq öz idmançılarımız da yetişir və bir məsələ də var ki, idman artıq bir qloballaşmanın bir tərkib hissəsidir və bu qloballaşma idmanda daha çox hiss olunur. Yəni siz bu gün baxırsınız Fransa yığma komandası şərəfini tutaq ki, qara dərili qorur Afrikadan. Yaxud da Çinin özünü Amerikalı. Yəni bütün yəni ölkələr artıq qloballaşıb və ayrı-ayrı ölkələrin idmançıları digər ölkənin şərəfini qoruyur. Və bizdə də artıq bununla bağlı, yəni bir çox hallarda irad tutulur ki, yəni legioner nəyə lazımdır, amma legioner əslində lazımdır. Yəni legioner ona görə dəvət olunur ki, həmin o idman növündə, hansı idman növündə ki, bizdə zəif nəticə var, o legionerin gəlməyi həmin idman növünün inkişafına təkan verir, həm orada rəqabət yaradır və o legioner yəni daimi gəlmir. O gəlir. Milləşməyə yaxşı baxırsınız. Digər bir ölkənin nümayəndəsinin. Bəli, yəni bu ona mən pis baxmıram. Yəni bu gəlir və artıq həmin sənin ölkənin şərəfini qoruyur və həm də bununla bərabər, yəni əslində bu şərəfin qorumaq elədir ki, bu medalı qazandı, Azərbaycanın tutaq ki, himni oxundu, bayrağı qalxdı. Bunun özü bir müsbət cəhət. Və bütün dünya mən özüm şəxsən hər dəsə yarışda olanda xaricdə də insan özü yəni burada olanda onu hiss etmirsən, amma həmin yarış olan anda tribunada məsələn baxmırsan ki, bu tutaq ki Kubalı Lorenzo Sotomayordu yoxsa bizim özümüz idmançıdır, amma o idmançı Azərbaycan bayrağını həvəslə öz çiyninə alır və himnimiz oxunanda əlini sinəsinə qoyur və orada Azərbaycan bayrağı qalxır və himnimiz oxunur. Yəni həmin anda yəni Azərbaycanın böyük təbliğatıdır bu. Yəni legionerin gəlməyinin bir tərəfi budur. Amma bu beynəlxalq aləmdə tanınmaq, təbliğat baxımından faydalıdırsa, digər tərəfdən həmin legionerin gəlməyi həmin idman növünün inkişafına da kömək edir. Yəni yerli idmançılar artıq onun əsasında inkişaf edir. Yəni rəqabət yaranır və ondan nəsə öyrənirlər. Bax belə bir şeydir. Qabil müəllim, ümumiyyətlə siz ixtisasla paraprofesorsunuz. Bəs idmana necə həvəs oldu sizdə? Necə yarandı bu həvəs? Əslində mən tələbəli illərimdən jurnalist fəaliyyətinə başlamışdım. O vaxt idmandan yox, siyasətdən yazırdım. İlk mənim yazılarım siyasi mövzularda olub və ictimai siyasi qəzetlərdə dərc olunub tələbəli illərimdən. Sonra elə bir oldu ki, bir yeni idman nəşri təsis olunubdu. İndi artıq fəaliyyət göstərmir, Supersport qəzetidir. Və elə həmin eləmən təsadüfən elə qəzetlərin birində, o vaxt tələbə vaxtı qəzet oxumadığımız gün olmurdu. Və həmin qəzetlərin birində elan verdim ki, yəni yeni təsis olunan qəzetə müxbir axtarılır. Mən də əlaqə saxladım, getdim və məlum oldu ki, bir qəzet yoxdur. Sadəcə yaradılacaq və kollektiv yığılır. Mən də yəni yeni bu sahəyə başlamışdım, gənc idim. Başladıq yəni bir 6-7 nəfərlə birlikdə o yola çıxdıq. Və bu qəzet fəaliyyət göstərdi. Həmin illərdə, yəni 97-2000-ci illər arasında bu qəzet daha tanındı respublikada və böyük tirajla nəşr olunurdu. Həmin vaxtlar artıq mən həmin qəzetin həm müxbiri idim, sonra yerli şöbənin müdürü idim və bütün Azərbaycan idmanını orada mən hazırlayırdım. Ondan sonra elə oldu ki, mən artıq bir də baxdım ki, idman jurnalistikasının içindəyəm. Və sonrakı dövrdə də İdman qəzetinə baş redaktor təyin olundum və o vaxtdan demək olar ki, mən əslində, o siz qeyd etdiniz, mənim ixtisasım politoloq. Mən politoloq olula İdman jurnalistikasında fəaliyyətimi davam elətdirdim. Sonra baxdım ki, artıq mən siyasətlə məşğul olmayacağım və siyasi mövzularda da yazmayacağım. Ümumiyyətlə, politoloq olmayacağım. Ona görə mən ikinci təhsil aldım. Bu da bədən tərbiyəsi və idman. Yəni ikinci təhsilim bədən tərbiyəsi və idman təhsilidir və mən ixtisasca həm politoloq da demək olar, bədən tərbiyəsi idman mütəxəssisidir və amma mən özümü artıq idman jurnalisti hesab edirəm. Aydındır, çox sağ olun Qabil müəllim cavabınıza görə. Qabil müəllim, hərbi xidmət dövründə Azərbaycan Ordusu qəzetində belə fəaliyyət göstərmişsiniz, orada yəni jurnalist kimi fəaliyyət göstərmişsiniz.
Bundan başqa hansı, yəni indiki hazırda fəaliyyət göstərdiyiniz idman qəzetindən başqa hansı nəşrlərdə çalışmısınız? Mən bayaq qeyd etdiyim o Supersport qəzeti ilə başlamışdım və 2000-ci ildən idman qəzetinə gəldiyim dövrdən demək olar ki, idmandayam. Artıq 17 ilə yaxındır. Üzr istəyirəm. 17 ilə yaxındır idmandayam. Və bu dövrdə mən hərbi xidmətlə əlaqədar olaraq burada fəaliyyət işdən azad olundum, yəni qanuna uyğun olaraq və Azərbaycan Ordusu Qəzetində hərbi müxbir kimi hərbi xidmət keçdim, ehtiyatda olan zabit idim və baş leytenant kimi artıq mən bütün cəbhə bölgəsində olmuşam, ön xəttdə, yəni Füzulidə, Ağdamda, bütün yəni Tərtərdə, bütün döyüş bölgələrində mən həmin vaxtda fəaliyyət göstərmişəm hərbi müxbir kimi və sonra hərbi xidməti başa vuranda artıq məni o həmin qəzetin rəhbərliyi buraxmaq istəmir ki, qal burada. Amma mən dedim ki, yox, mən söz vermişəm qayıtmalıyam idmana. Mən artıq həyatımı idmana bağlamışam. Yəni özümü oradan kənarda hiss edə bilmərəm. Sonra elə oldu ki, mən ondan sonrakı dövrlərdə bir sıra başqa, yəni ehtiyac yarandığı hallarda başqa, məsələn, Gənclər İdman Nazirliyində eyni vaxtda burada işləyə-işləyə orada da çalışdım. Sonra Avropa oyunlarının deməli media komitəsində orada communication gedirdi. Yəni media komitəsində Azərbaycan dili üzrə bütün mətnlərin redaktəsi, yazılması və bir sıra yəni bu cür işlərdə fəaliyyət göstərsəm də, amma sırf yəni daim idman qəzetində qalmışam və amma sonrakı müddətdə yəni bir çox təsliflər oldu hansısa qəzetlərdən ki, yəni onlara yazı vermək baxımından, amma bir 10-a yaxın qəzetdə, mənim jurnalda, qəzetdə məqalələrim dərc olunurdu və idman sahəsində bir 8 kitab müəllifiyəm. Çox sağ olun, Qadın müəllim. Qadın müəllim, bizim bir balaca video süjetimiz var. Gəlin ona baxa, ondan sonra bir söhbətimizi davam etdirərik. Əziz idman sevərlər, Barcelona, İspanya və Avropanın nəhəng klublarından biri haqqında bir video süjet hazırlamışıq. Ona baxaq, daha sonra biz Qadın müəllimlə söhbətimizi davam etdirəcəyik. Barcelona, Barcelona şəhərini təmsil edən Katalonya bölgəsindən olan İspan futbol komandasıdır. 1899-cu il noyabrın 29-da İsveçrəli Juan Gamper tərəfindən qurulub. Komanda Gamperin başçılıq etdiyi İsveçrə, Böyük Britaniya, İspaniya və Katalan futbolçular tərəfindən 1899-cu ildə yaradılıb. Barcelona İspaniya Yüksək Liqasını heç vaxt tərk etməyən 3 klubdan biridir. Digər 2 komanda isə Real Madrid və Atletik Bilbao-dur. Klubun əsas stadionu Nou Camp Arenasıdır. Barsa 2006-2007 mövsümündə 291 milyon avro məbləğində gəlir əldə edərək dünyanın ən zəngin klubları arasında 3-cü sıraya yüksəlib. Katalonya klubu 2009-cu ildə unikal nailiyyətə imza atıb. Belə ki, Barsa həmin il İspaniya La Ligası, İspaniya Kral Kuboku, İspaniya Super Kuboku, UEFA Çempionlar Ligası, UEFA Super Kuboku və FIFA Klublar Arası Dünya Kubokunu qazanıb. 1905-ci ildə komandanın təsisçilərindən olan Hans Gamper ilk dəfə klub başçısı oldu. O vaxtlar Katalonya çempionatını qazanan Barcelona'nın maliyyə vəziyyəti kəskin pisləşdi. Klub iflasın astanasında idi ki, Gamper 5-ci dəfə klub prezidentliyinə seçildi. 14 mart 1909-cu ildə Barcelona Carrer Industria stadionuna köçdü. Daha sonra klub öz stadionunu bir dəfə də dəyişdi. Onlar yeni Camp de Les Corts arenasına üz tutdular. Sözgedən stadion 60 min Azərkeş tutumuna malik idi. 1912-ci ildə Gamper kluba İspan əsilli Filippinli hücumcu Paulinho Alcantara'nı dəvət etdi. O, Barsada keçirdiyi 13 ildə 357 qola imza atdı. 1988-ci ildə Johan Cruyff baş məşqçisi kimi Barcelona'ya qayıtdı. Onun bu vəzifədə olduğu müddətdə komandada Josep Guardiola, Jose Mari Baquero, Begristain, Ronald Koeman, Mikhail Laudrup, Romario və Hristo Stoichkov kimi tanınmış ulduzlar var idi. Bu futbolçular göstərdikləri performansla komandanı dünyaya sevdirdi və Barcelona arzuların komandası kimi adlandırıldı. Klub 1989-cu ildə Kuboklar Kubok turnirinin finalında Sampdoriyaya 1-0 hesabı ilə qalib gələrək Kuboku başı üzərinə qaldırdı. 1991-1994-cü illərdə La Liga'da ardıcıl olaraq 4 çempionluq qazanıldı. 92-ci ildə isə UEFA Çempionlar Liqasının finalında Sampdoriya ilə qarşılaşmanın əsas vaxtı 0-0 bitsə də, əlavə olunan vaxtın 111-ci dəqiqəsində Ronald Koeman cərmə zərbəsindən möhtəşəm qola imza ataraq komandasına Çempionlar Liqasının kubokunu qazandırdı. Bundan başqa Barcelona 1990-cı ildə İspaniya Kral Kubokunu, 1992-ci ildə isə UEFA Super Kubokunu və 3 dəfə İspaniya Super Kubokunu qazandı. Bir müddətdən sonra qələbə seriyası sona yaxınlaşdı və klub qara zolağa düşdü. Bunun nəticəsidir ki, komanda 1994-cü ildə Çempionlar Liqasının Afinada təşkil olunan final görüşündə Milana uduzdu.
96-cı ildə Barcelonada Johan Cruyff dönəmi başa çatdı. Cruyffun klubu tərk etməsindən sonra onun yerinə ingilis Bobby Robson gətirildi və o bu postda yalnız bir il işləyə bildi. Lakin bu bir ildə kluba 3 kubok qazandırdı ki, bunlar da Kral Kuboku, İspanya Super Kuboku və Kuboklar Kuboku oldu. Hal-hazırki dövrdə də məşhur olan Katalonya ölkə, Barcelona isə onun orçudur ifadəsini məhz Bobby Robson işlətmişdi. 1997-ci ildə onu Holland Louis van Gaal əvəzlədi. Van Gaal'ın gəlişindən sonra komanda Luis Figo, Luis Enrique və Rivaldo kimi oyuncuları transfer etdi. Həmin mövsüm komanda La Liga və Kral Kubokunu qazandı. 1999-cu ildə Barcelona 100 illik yubileyini La Liga'da çempion olaraq qeyd etdi. Yubiley ilində klubun liderlərindən olan Rivaldo Avropanın ən yaxşı futbolçusu adına layiq görüldü. 2003-cü ildə Juan Laporta'nın klub prezidenti seçilməsi ilə oyuncu kimi Ajax və Milanda xarigələr yaradan gənc Frank Rijkaard baş məşqçi postuna gətirildi. Rijkaardın gəlişindən sonra Barcelona əvvəlki şöhrətini qaytarmağa başladı. 2003-cü ildə İspan nəhənginə keçən Braziliyalı ulduz futbolçu Ronaldinho komandanın 2003-2004 mövsümündə La Liga'da gümüş medalları qazanmasında böyük pay sahibi oldu. Barça 2004-cü ilin yayında Deco, Henrik Larsson, Samuel Eto'o, Ludovic Juli və Rafael Marquez kimi tanınmış oyuncuları heyətinə qatdı. Sözgedən futbolçular klubun yetirmələri olan Carles Puyol, Xavi, Andres Iniesta və Victor Valdez kimi oyuncularla Barcelona'nı daha böyük uğurlara daşıdılar. Məhz bunun sayəsində komanda 2004-2005 mövsümündə La Liga və İspanya Super Kubokunu qazandı. Klubun liderləri olan Ronaldinho və Samuel Eto'o isə həmin il FIFA tərəfindən elan edilən ilin ən yaxşı futbolçu mükafatında müvafiq olaraq 1-ci və 3-cü yerə layiq görüldülər. 2005-2006-cı ildə Barça əzəli və əbədi rəqib olan Real Madridi Santiago Bernabeu-da 3-0 hesabı ilə məğlub etdi. Bununla da Rijkaard Barça'da əzəli rəqibinə 2 dəfə qalib gələn baş məşqçi kimi tarixə düşdü. Həmin oyunun qəhrəmanı dubl müəllifi olan Ronaldinho oldu. Sambaçı həmin görüşdə o dərəcədə möhtəşəm mübarizə aparmışdı ki, hətta madridli azarkeşlər onu əvəzlənərkən alqışlamışdılar. Digər qolu isə kamerunlu forward Samuel Eto'o vurmuşdu. Həmin mövsüm Barça artıcıl olaraq ikinci dəfə La Liga və İspanya Super Kubokunu qazandı. Bununla yanaşı Çempionlar Liqasının finalında Arsenalı Samuel Eto'o və Giuliano Belletti'nin qolları ilə məğlub edən İspan klubu ikinci çempionluğunu əldə etdi. 2006-2007 mövsümünün əvvəllərində Barcelona'nın əsas oyuncularının zədələnməsi ilə klub çətin vəziyyətə düşdü. Klub daxili baş verən hadisələr oyunları da təsir edirdi. Samuel Eto'o ilə baş məşqçi Rijkaard və Ronaldinho arasında münasibətlər soymağa başlamışdı. Ronaldinho əvvəlki formasından uzaq idi. Klublararası Dünya Kubokunun həlledici oyununda Braziliyanın internasional klubuna məğlub olan Katalonlar Kral Kubokunun yarım finalında, Xetafe Çempionlar Liqasının 8-əbi finalında isə Liverpool səddini aşa bilməmişdi. Mövsüm boyu klub La Liga'da lider olsa da sonradan bəzi oyunlarda vacib halların itirilməsi çempionluq şanslarının üzərindən xərç çəkirdi. Çempionatın sonunda isə klub əzəli rəqibi Real Madrid ilə eyni sayda xal toplayıb, top fərqində üstün olsa da aralarındakı oyunlarda üstün olan Madrid klubu qızıl medalları boynundan astı. 2007-2008-ci il mövsümündə Barcelona Hollandiyalı Frank Rijkaardın başçılığı altında o qədər də yaxşı çıxış etmədi. Klub La Liga'da Real Madrid və Villarreal'dan xeyli geri qalaraq 3-cü yerdə qərarlaşdı. Bu azmış kimi Katalon təmsilçisi Kral Kubokunda Valensiyaya uduzdu. Çempionlar Liqasında isə İngiltərənin Manchester United klubu keçilməz oldu. Bu nəticələrdən sonra rəhbərlik Frank Rijkaardı istefaya göndərdi. 2008-ci il mövsümünün əvvəlində keçirilən prezident seçkilərində qalib gələn Laporta baş məşqçi postuna Pep Guardiola'nı gətirdi. Guardiola'nın baş məşqçi postunu təyinatından sonra Deco, Ronaldinho, Edmilson ilə yollar ayrıldı. Heyətin yenidən qurulması üçün Daniel Alves, Gerard Piqué və Seydou Keita kimi oyuncuların alınmasına və Puyol, Xavi, Iniesta, Rafael Marquez, Valdes və Messi'nin müqaviləsinin uzadılmasına 90 milyon avro sərf olundu. Barcelona həmin mövsümün ilk 2 turunda xallar itirsə də 3-cü turdan başlayaraq qələbələri sıralamağa başladı və lider mövqeyinə yüksəldi. 15-ci turda əzəli rəqib Real Madrid Nou Camp'da 2-0 hesabı ilə məğlub edildi və 2-ci pillənin sahibi olan madridlilərlə xal fərqi 12-yə yüksəldi. Komandanın Kral Kuboku və UEFA Çempionlar Liqasında da işləri yaxşı gedirdi. Barça həmin il qitənin 1 nömrəli klub turnirində qrup mərhələsini 1-ci pillədə bitirərək 8-1 finalı vəsiqə qazandı. Komanda 17 yanvar 2009-cu ildə La Liga'da yeni rekord müəyyənləşdirdi. 19 oyunun 16-sında qələbə, ikisində heç edən və yalnız birində məğlub olan Katalonlar mövsümün ilk yarısını 50 xal toplayaraq
və 57 gol vuraraq başa vurdular ki, bu da yeni rekord kimi tarixin yaddaşına yazıldı. Mövsümün ikinci yarısında da yaxşı başlayan Katalonlar Çempionlar Liqasının 8-1 finalında Lyonu, 4-1 finalında isə Bavariyanı mübarizədən kənarlaşdıraraq yarım finala vəsiqə qazandı. Finala gedən yolda rəqib Chelsea idi. Nou Camp-dakı ilk qarşılaşmada qolsuz bərabərlik qeydə alındı. Həmin həftənin sonunda keçirilən Real Madridlə oyunda isə komanda 6-2 hesablı tarixi qələbə qazandı. Növbəti həftə Çempionlar Liqasının yarım finalında Chelsea klubu ilə keçirilən cavab görüşündə səfərdə Andres Iniesta'nın vurduğu son dəqiqə qolu ilə hesab 1-1 edən Barça, iki oyunun nəticəsinə görə London klubundan üstün olaraq finala yüksəldi. Barcelona mayın 13-də Kral Kubokunun finalında Valensiyanın Mestalya stadionunda Atletik Bilbao ilə qarşılaşdı və mübarizədən 4-1 hesablı qalibiyyətlə ayrılaraq Kuboku 25-ci dəfə müzeyinə apardı. Həftə sonu isə La Liga'da keçirilən oyunlardan sonra Barça rəsmi olaraq çempionluqla elan etdi. Növbəti hədəf isə Çempionlar Liqasının finalında Manchester United-ə qalib gələrək bu kubokda qazanmaq idi və həmin gün yetişdi. Mayın 27-sində Barcelona Manchester United-lə üz-üzə gəldi. 10-cu dəqiqədə Samuel Eto'o və 70-ci dəqiqədə Lionel Messi'nin vurduğu qollar Barça'ya 2-0 hesablı qələbə qazandırdı və İspan klubu 3-cü dəfə UEFA Çempionlar Liqasını qazandı. Bununla da 2008-2009 mövsümündə iştirak etdiyi 3 turnirdə qızıl medalları yiyən Katalonlar İspaniya futbolu tarixində bir mövsümdə 3 kubok qazanmış yeganə klub kimi tarixin yaddaşına köçdü. 2009-2010 mövsümü başlamamışdan əvvəl klub çox önəmli bir futbolçuyla yollarını ayırdı. Belə ki, Kamerunlu hücumçu Samuel Eto İtaliyanın Inter klubuna satıldı. Əvəzində Interdə xariqələr yaradan İsveçli hücumçu Zlatan İbrahimovic Barcelonaya gətirildi. Klub həmin mövsümdə də azarkeşlərini durmadan sevindirdi. Ardıcıl qələbələr klubu La Liga'nın lideri etdi. Real Madrid ilə Nou Camp-da baş tutan oyunda 1-0 hesabı ilə qalib gəldilər. Oyunda vurulan yeganə qolun müəllifi məhz Zlatan İbrahimovic oldu. 2010-cu ilin aprelində Santiago Bernabéu-da növbəti El Clásico reallaşdı. Bu dəfə də Barcelona Real Madriddən güclü olduğunu sübut etdi. Belə ki, görüş qonaqların 2-0 hesablı qələbəsi ilə yekunlaşdı. Aprel ayının sonu isə Barça üçün uğurlu alınmadı. Belə ki, Kral Kubokunda səfərdə Sevilla'ya 3-1 hesabı ilə məğlubiyyət Barcelona'nın turnirdən kənarda qalması ilə nəticələndi. Daha bir uğursuzluq isə UEFA Çempionlar Liqasında Inter ilə səfərdə 3-1 hesablı məğlubiyyət oldu. Bu məğlubiyyətdən sonra Barcelona Nou Camp-da ən azı 2-0 hesablı qələbəyə ümid edirdi. Lakin doğma divarlar arasında Interin ciddi müqaviməti ilə üzləşən Barsanın gücü minimal hesablı qələbəyə çatdı ki, bu da növbəti mərhələ üçün yetərli olmadı. Buna baxmayaraq klub mövsümü titulsuz başa vurmadı. La Liga'da yenə Barcelona çempion oldu. 2012-ci ilin yayında komandadan ayrılan Josep Guardiola'nın yerinə köməkçisi Tito Villanova gətirildi. Yay transfer pəncərəsində Barcelona Erik Abdal'ın yerinə Valensiyadan Jordi Alba'nı aldı. Daha sonra Seydu Keita'nın yerinə Arsenal'dan Alexander Song transfer olundu. Komanda yeni mövsümün başlanğıcında İspanya Super Kubokunda Real'la qarşılaşdı. İlk maçda Nou Camp'da 3-2 hesablı qələbə qazanan Barcelona səfərdə rəqibinə 2-1 uduzdu. Bununla da Real səfər qoluna görə Super Kubokun qalibi oldu. Katalon klubu 2012-2013 mövsümünün ilk dövrəsini 55 xalla məğlubiyyətsiz tamamladı. İlk məğlubiyyət isə səfərdə Real Sociedadla oyuna təsadüf etdi. Barça fevralın 26-sında Kral Kubokunun 4-1 finalında Real Madrid səddini keçə bilmədi. Buna baxmayaraq komanda La Liga'da çempionluğuna erkən qeyd etdi. Artıq 35-ci turdan Barça qızıl medalları təmin etmişdi. Mövsümün sonunda isə Villanova xəstəliyinə görə tutduğu postdan ayrıldı. Klub rəhbərliyi 2013-2014 sezonunda baş məşqçi postuna Argentinalı Gerardo Martino'nu gətirdi. Daha sonra Barcelona Neymar aldı. 2014-2015 mövsümündə Barcelona La Liga, İspanya Kuboku və Çempionlar Liqasını qalibi olaraq treble etdi. Mayın 17-sində klub 23-cü İspanya çempionluğunu əldə etdi. Mayın 30-da İspanya Kubokunda Atletik Bilbao'nu məğlub edərək çempion oldu. Daha sonra Çempionlar Liqasının finalında Juventus 3-1 hesabı ilə məğlub edərək İtənin bir nömrəli turnirində çempion adını qazandı. Sonda onu da bildirək ki, Barcelona azarkeşlərinin sayına görə Avropada birincidir. Komanda fanatlarının ümumi sayı 44 milyondan çoxdur. Hal-hazırda Barcelona'nın dünyada rəsmi olaraq 1335 fan klubu fəaliyyət göstərir. Əziz idman sevərlər, biz Qab müəllimlə söhbətimiz qaldığımız yerdə davam edirik. Qab müəllim, artıq Azərbaycan son illər bir çox idman turnirlərinə ev sahibliyi edir və bu ev sahibliyi də uğurla alınır, əlbəttə ki. Və növbəti oyun İslam Əməliyyə 4-cü dəfə keçiriləcək Azərbaycanda. Bu oyunlarla bağlı nə fikir bildirəsiniz? Yəni, idmançılarımızın hansı uğurlar gözlənilir bu oyunlardan? Əvvəlcə yarışın təşkilatçılığı barədə danışım. Bu İslam oyunları, əslində 4-cü İslam oyunları, demək olar ki, bundan əvvəl olan İslam oyunlarını müqayisə etdikdə artıq
doğrudan çox möhtəşəmdir. Yəni bundan əvvəlcilərlə müqayisə götürəndə, yəni çox böyük, yəni yüksək səviyyədə təşkil olunur və bu da artıq onu göstərir ki, Azərbaycan elə bir ölkədir ki, üzərinə götürdüyü hansısa bir missiyanı, yəni aşağı səviyyədə yola vermək xatirinə eləmir. Layiqincə yüksək səviyyədə təşkil etmək, yəni məqsədi güdür və artıq bunu biz Avropa oyunlarında görmüşük. Və İslam oyunları hazırda demək olar ki, başlamasına bir aydan, təxminən bir ay vaxt qalır elə və təşkilatı işlər tam yerinə yetiribdir. Ümumiyyətlə, bu İslam oyunlarında bir çox rekordlar qeydə alınacaq. Elə ilk rekord iştirakçı ölkələrin sayı ilə bağlıdır. Yəni, bu, əvvəlcilərdə bu qədər ölkə yoxdur. Və Azərbaycan idmançıları Avropa oyunlarında olduğu üçün burada da, yəni yüksək səviyyədə doğma divarlar arasında yəni yüksək səviyyədə çıxış etmək niyyətindədirlər. Necə ki, Avropa oyunlarında yalnız Rusiyadan sonra Azərbaycan ikinci yer tutdu və burada da artıq bəlkə də yəni, ən yüksək səviyyədə yəni, proqnoz vermək düzgün deyil, amma Azərbaycan idmançıları ümumiyyətlə İslam oyunlarının favoritidirlər. Və idmançılarımızın hamısının yəni, danışanda da görürük, bunların ünsiyyətdə də olanda artıq bunlar üçün yəni, yarışın fərqi yoxdur. Əslində, hansı yarışdır. Amma İslam oyunları Azərbaycanda olacaq və doğma publika önündə olacaq yarışdır deyənə idmançılarımızın heç biri, yəni məğlubiyyət bunların yəni, məğlubiyyət haqqında fikirləşir. Bu barədə düşünmürlər ki, məğlubiyyət haqqında. Və idmançılarımızın da oradan da hazırlığı yüksək səviyyədədir. Və İslam oyunlarında elə idman növləri var ki, yəni bunu biz heç vaxt olimpiya oyunlarında görməmişik. Amma burada bütün, yəni tək Azərbaycan yox, bütün Asiya dövlətləri, İslam dövlətlərinin azarkeşləri də görəcəklər ki, yəni bu yarışlar ilk dəfə bu səviyyədə təbliğ olunacaq və ilk dəfə bu səviyyədə yarışlarda o idmançılar çıxış edəcəklər. Yəni zorxana idman növü indiyə qədər yəni ilk dəfədir ki, yəni belə bir oyunlarda yəni iştirak edirlər və Azərbaycan zorxanaçıları da doğrudan da çox güclü idmançılardılar. Həmçinin karatekçilərimiz və eləcə də bildiyiniz kimi İslam oyunlarında 21 idman növü üzrə yarışlar təşkil olunacaq. Və sevindirici haldır ki, yəni Azərbaycan idmançıları bütün idman növlərində favorit sayılırlar. İstər futbol yarışlarında olsun, istər basketbol yarışlarında olsun. Ümumiyyətlə, həmin o 21 idman növünün hər birini göz önünə gətirdikdə elə bir idman növü yoxdur ki, Azərbaycan idmançılarının orada birinciliyi əldə etməsini kimsə şübhə ilə yanaşsın. Və ümidvarıq ki, elə də olacaq və İslam oyunları Azərbaycan tarixinə həm təşkilatı baxımından, həm də uğurlar baxımından doğrudan qızıl hərflər yazılacaq və doğrudan çox maraqlı bir məqamdır ki, Azərbaycan 2015-ci ildə ilk Avropa oyunlarını təşkil etdi və bu Avropa dövlətləri öz ilk pionerini, öz ilk yarışını məhz Azərbaycana həvalə etdi, etibar etdilər və Azərbaycan o ümidi doğrubdu etibara. Və Azərbaycan bütün Avropanın yarışlarını ilk dəfə təşkil edən ölkə üstündən 2 il sonra İslam dünyasının yarışlarını təşkil etdi. Bu da Azərbaycana prezidentimiz demişən Azərbaycanın necə multikulturalist bir dövlət olduğunu göstərir. Və ümidvarıq ki, idmançılarımız bu yarışlarda doğrudan da etimadı doğrulacaqlar və hər birini sevindirəcəklər. Aydın. Qalın əlim, əlbəttə biz məktəbəri turnirdən danışırıq, İslam Həmrəliyi oyunları, daha sonra hətta Formula 1 yarışları belə kesiləcək Azərbaycanda, Grand Prix-dir. Bəs bu yarışlar, bildik, turizm, istər turizm cəhətdən Azərbaycan xeyir verəcək, istər ölkənin tanınması cəhətdən ölkəyə xeyir verəcək. Bəs daha hansı yönlərdə, yəni bu Azərbaycanın müsbət mənada təsir edəcək? Əslində, hər bir, hansısa bir idman yarışı ölkədə təşkilinə dövlətimiz razılıq verirsə, bunu yəni, arxasında məlumdur ki, yəni, xalqımız üçün, dövlətimiz üçün müəyyən müsbət tərəflər var deyənə bunları qəbul edirlər. Yəni, indiyə qədər Azərbaycan dəfələrlə dünya çempionatlarını təşkil edirdi və o vaxtlar bizim üçün ən böyük yarış dünya çempionatları idi. Və hər dəfə dünya çempionatı olanda biz sevinirdik ki, bütün dünyanın ölkələrindən Azərbaycana gəlirlər, Azərbaycanı tanıyırlar və gedəndə Azərbaycan haqqında bunlarda müsbət fikir formalaşır. Yəni, mən özüm şahid olmuşam, insanlar olub ki, yəni hazırda xaricdə olan dostlarımız var, jurnalist dostlarımız. Bunlarla mən dəfələrlə müsbət olurum, yəni Beynəlxalq İdman Jurnalistlər Assosiasiyasının xətti ilə olan kongreslərdə dəfələrlə söhbət edirik və bunlar etiraf edirlər ki, biz bir 10 il, 15 il bundan qabaq, 20 il bundan qabaq Azərbaycan haqqında bu cür fikirləşmirdik. Yəni elə insan olubdur ki, da, hətta mənə şəxsən dostluq elədim jurnalist, sonradan dostluğumuz yaranıb, mənə deyib ki, mənə əvvəllər yəni ilk dəfə Azərbaycana gedəndə
90-cı illərdə deyirlər ki, sən hara gedirsən, orada yəni ümumiyyətlə sivilizasiya olmayan bir yerdir. Yəni bu cür bizdə yəni tanıyırlar. Amma indi artıq həmin jurnalistlər özləri hələ o turistləri kənara qoyuram, həm yerlərimizi kənara qoyuram. Həmin o xarici jurnalistlərin özləri artıq Azərbaycanın öz ölkələrində və öz qələmlərində təbliğatçına çevriliblər. Yəni artıq bunlar özləri bunu etiraf edirlər və özləri hər dəfə bunu vurğulayırlar və istər efirdə, istər yazılarında bu hiss olunur. Mən özüm bunu şahid olmuşam. Və İslam oyunlarının, yəni ümumiyyətlə Azərbaycanda olan bütün yarışların, beynəlxalq yarışların əsas faydasından bir əsas mən deyərdim faydası bax Azərbaycanın imicinin formalaşması, Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasıdır. Yəni biz həmişə əvvəllər biz Azərbaycan diasporunun xaricdə zəif olması barədə düşünürdük, bunların fikirləşirdik ki, bunların gücü yetmir Azərbaycanın təbliğatı baxımından. Yəni onların fəaliyyəti olduğu qədər artıq Azərbaycanda olan bu yarışlar həm də Azərbaycan diasporunun, yəni beynəlxalq aləmdə həm inkişafına, həm də onların fəaliyyətinə böyük təsir göstərir. Yəni imiclə başqa Azərbaycanı artıq turist əvvəllər biz Azərbaycana turist gəlməsi biraz qəribə gəlirdi. Azərbaycana turist gəlir. İndi artıq statistikaya baxırsan və görürsən ki, ilbəil artır. Və əvvəllər yalnız yaxın ölkələrdən gəlirdisə, indi dünyanın hər bir yerindən Azərbaycana turistlər gəlirlər, maraqlanırlar və burada yaşamaq, Azərbaycanı görmək, burada gəzmək, yəni bu barədə düşünürlər. Bu həm də Azərbaycanın iqtisadi cəhətdən inkişafına bir təkandır. Yəni turizm doğrudan da özü bilirsiniz ki, bu dünya miqyasında çox gəlirli bir sahədir. Və bu turizmə nail olmaq üçün, yəni turizm inkişafına nail olmaq üçün bu bir gün içində baş verən proses deyil. Yəni bir gün deyilsin ki, bu turizm inkişaf etdirək, inkişaf etsin. Bu illər uzunu davam edən və həm sərmayə qoyulmalıdır, həm əziyyət olmalıdır ki, bu neçə illərdən, bəlkə 10 illərdən sonra Azərbaycan yəni turizmin axını baş versin. Və haşiyə çıxım deyim ki, məsələn bu aprel ayında, aprel may aylarında Azərbaycanda ilk dəfə Bakı shopping festivalı olacaq. Turizmlə bağlı. Yəni orada da məqsəd, yəni dövlət təşkil edir və orada da məqsəd odur ki, yəni turistlərin Azərbaycana gəlməsi. Əslində bunlar hamısı bir-birilə bağlı prosesdir. İmicin formalaşması, turizmin inkişafı və digər məsələlər. Yəni iqtisadi gəlirlərin olması, yəni yeni iş yerlərinin açılması, sonda yəni orada o qədər xırda bir-birilə bağlı tellər var ki, bunların hər birinə təsir edir. Adicə turistin gəlməsi balaca bir detal deyim. Yəni, adi taksi sürücüsünə qədər təsir edir. Yəni, heç kim, məsələn, 10-20 il bundan qabaq taksi sürücüsündən ingilis dilini bilməyə heç kim tələb etməzdir. Yəni, deyilsə də ki, belə qeyri-adi qarşılanardı. Amma indi artıq, yəni, o normal bir haldır ki, taksi sürücüsü də ingilis dilini bilməli və ümumiyyətlə, etika baxımından, ümumiyyətlə, ölkəni yəni, həm də öz, yəni, öz iş yerində təmsil edir bir növ o da. Yəni, o balaca bir detaldan başlayaraq, yəni digər sahələrə qədər hər birində yəni bunun faydası var. Yəni necə deyim? Təkcə bu bizdə baş verən hadisə deyil. Yəni bütün dünya sadəcə turizmin inkişafına diqqət göstərir və bizdə bu yarışların təşkili yəni turizmin inkişafı baxımından əlavə bir dəstəkdir. Aydın. Qan mənim, bəs bir idman sevər olaraq idmanın hansı növünə daha çox marağınız var? Sözsüz Yəni futbol. Futbol, yəni futboldur. Amma mən əvvəllər ümumiyyətlə idman qəzisinə rəhbərlik edənə qədər sırf futbol idi məndə. Hətta mən yadımdadır ki, ümumiyyətlə Neftçinin oyunlarını mən uşaq vaxtından izləyirdim. O bayaq sizə əvvəldə dedim idman qəzisinin. Neftçi oynadığı günün səhərsi mən birinci növbədə ya idman ya Sovetski sport qəzetlərini axtardım ki, orada turnir cədvəlinə baxım ki, Neftçi. Yəni bilirdim ki, bu neçənci yer, amma orada baxırdım, həzz alırdım ki, Neftçi bir-birlə qalxdı, ya xalatdı. Amma idman qəzetinə rəhbər təyin olunandan sonra artıq mənim üçün o məfhum itib. Yəni bütün idman növləri nədənsə bu qəzetə görədir, mənə görə bütün idman növlərinə artıq eyni baxıram. Həm də yəni o digər idman növlərində olan da yəni idmançılarımız var. Ki, bunlarla dostluq da var deyənə. Yəni, hər biri mənim üçün artıq hər idman növü mənim üçün yəni, bir doğmalaşıb. Sözsüz futbolun yeri ayrıdır. Futbolu bunu yəni, oynamışam da, həm də futbol uzun müddət oynamışam. Mən özüm bir müddət Bakı çempionatında da oynamışam. Yəni, ona görə futbolun yeri ayrıdır. Amma digər idman növlərinə də, yəni idman növünə daxil olduqca, idman növünə bir-bir onun özü ilə bir baxdıqca, onun o
idman növünün qaydaları ilə tanış olduqdan sonra idman növü insana getdikcə daha yəni yaxınlaşır. Məsələn, mən ağırlıq qaldırma ilə əvvəllər ümumiyyətlə mənə ağırlıq qaldırma bir növ qəribə gəlirdi, amma bir dəfə ağırlıq qaldım, Parisdə dünya çempionatında getdim işıqlandırmaq üçün. Baxdım və orada yaxından izlədikdən sonra artıq o idman növü də mənim üçün doğmalaşdı. Yəni doğrudan onun idman növünün o mübarizənin yolları var. O ona görə mənə daha doğma gəldi. Həmçinin yəni digər güləş olsun, cüdo olsun, digər idman növlərində də hər birinə artıq həvəs var. Artıq bir xəbər gedin ki, məsələn, bu yaxınlarda biz Budapeştdə Avropa İdman Jurnalistlərinin baş sammitində, birinci sammitində iştirak edəndə orada elan olundu dünyada ilk dəfə olaraq, yəni tekbol idman növünün yaranması. Və bu tekbol idman növü ilk dəfə yaranır və bunun adını deyəndə insana biraz qəribə gəlir və artıq 100-ə yaxın idman növü varsa, bu da onlardan biri kimi sıraya daxil olur. Amma orada o idman növünü bizə elə təbliğ etdilər və gözümün qarşısında oynadılar və hətta şərait yaradı, biz özümüz də o idman növü ilə məşğul olduq. Artıq görsən ki, bu idman növü də maraqlıdır. Yəni, hər bir idman növünün özü maraqlı gəlir insana. Amma yenə də sizin bayaq sualınıza konkret cavab veriləcəksə futbol. Futbol, onda qalın mənim, belə bir sual verin sizə. Hazırda Azərbaycan klublarının, yəni futbol klublarının Avropa kuboklarda göstərdikləri oyuncusu qane edirmi? Yəni, məsələn, əvvəllər biz çalışırdıq qrup mərhələsindən çıxmaq üçün. İndi qrup mərhələsindən hətta qrupdan çıxmaq üçün mübarizə aparırıq. Yəni, bu, əlbəttə ki, inkişafın bir növüdür. Bəs siz necə baxırsınız buna? Əslində, siz özünüz öz sualınızın cavabını da verdiniz. Bu bizim klublarımızın mən özüm 80 ümumiyyətlə 90-cı illərdən, yəni klublarımızın müstəqil illərindən başlayaraq, yəni ilk dəfə Azərbaycan UEFA və FIFA-ya üzv qəbul olandan sonra bütün yəni yarışlarını izləmişəm, oyunlarını və o vaxt bizə yəni ürəyimiz ağrıyırdı ki, komandamız gedir hansısa deməli rəqib komandaya 5-0, 7-0, 8-0 hesab ilə məğlub olur. Yəni elə dövrlər olurdu. Amma indi yəni biz artıq Qarabağın, Qəbələnin, amma bundan qabaq Neftçi, Çəpəz, Xəzər, Lənkəran da vardı ki, yəni bunlar da mərhələ keçmişdilər və hazırda son 2 ildə Qarabağlı Qəbələnin artıq göstərdikləri oyun və bunların artıq biz bunları qrupa düşürlər və qrupdan sonranı biz gözləyirik bunlardan. Və Qarabağ artıq elə bir səviyyədə komandadır ki, bu artıq o qrupdan çıxmağa layiq komandadır və özünüz də hər halda əgər futbolla əzarçı işləyirsə görürsünüz ki, yəni bu komandalar artıq Avropa səviyyəli bir komandadır. Yaxın bir oyun oynayır. Və oynayırlar, o səviyyədə oynayırlar və yəni artıq bizim o komandalar artıq necə deyim, dünya Avropa səviyyəli komandalarla başa-baş mübarizə aparırlar. Yəni Interlə yəqin ki, bundan əvvəlki mövsümdə Interlə burdakı oyunu da görmüşdür. Hakim səhvizindən qaldı. Yəni o Inter elə bir Interdir ki, o dünya səviyyəli klubdur və o istəməzdi ki, burada uduzsun ya xal itirsən və ya amma son ana qədər bizim komandamız necə yəni mübarizə apardı. Yəni bilirsiniz necədir? Biz artıq bu o proses gedir və bir müddətdən sonra artıq biz klublarımızın yəni hazırda ki, necə Türkiyə klubları, Türk azarkeşləri öz klublarından qrupdan çıxmağı yox, finala qədər getməyi gözləyirsə, bir müddətdən sonra biz də öz klublarımızdan artıq qrupda qalmağı, yaxud qrupdan çıxmağı yox, artıq ən azından 1/4, yarım finala, finala qədər getməyi biz həm gözləyəcəyik, həm də tələb edəcəyik biz onlardan. Qan mənim, sonda istərdiyi fikirlərinizi alaq, ümumi, yəni əlavə olaraq məsələ bir fikirləriniz varsa? Bu, deməli, mən qəzetlə bağlı, yəni son vaxtlar ümumiyyətlə mətbuatda belə bir söhbətlər, yəni gedir, müzakirələr ki, qəzet dövrü, jurnal dövrü, sayt dövrü. Yəni, qəzet əslində indi hazırda mən özüm, yəni jurnalistikada olan insanam, yəni mətbuatı izləyirəm. Amma düzdür, saytlarla izləyirik. Amma qəzetin öz yeri var. Qəzet həmişə olmalıdır. Jurnalın öz yeri var, saytın öz yeri var. Yəni, mətbuat getdikcə şaxələnir. Əvvəllər yəni mətbuat olub, yalnız qəzet olub. Sonra radio, televiziya, saytlar yəni getdikcə şaxələnir. Və bunların heç biri bir-birinə yəni, təsir edib hansınıza sıradan çıxara bilməz. Yəni, bugün operativlik baxımından web səhifələr, qəzetləri, jurnalları qabaqlayırsa, amma tarixi salnamələrin yazılması baxımından, sırf mən əgər hazırçı vəziyyətdə idman nəşirlərini götürəndə, idman tariximizin yazılması baxımından götürəndə, jurnal və qəzetlərin rolu böyükdür. Və biz bu il idman qəzeti öz 85 illik yubileyini artıq ilin axırına qədər bir sıra tədbirlərlə təşkil edəcəyik və bizim maraqlıdır ki, idman qəzetinin oxucuları olan
və idman sahəsində çalışan bir çoxları, yəni qəzetin 85 ilini eşidən kimi bir çox yerlərdə, regionlarda bizə xəbərlər gəlir ki, hansısa rayonda idman qəzetin 85 ilə bağlı turnir təşkil edirlər. Yəni bir sıra turnirlər, yarışlar təşkil edirlər ki, öz töhfələrini verməyə çalışırlar. Və biz qəzetin sevindirici halıdır ki, 7000-ci sayı və 85 illik üst-üstə düşür. Bu il bizim üçün doğrudan böyük əlamətdar ildir və bizi qarşıda İslam oyunları gözləyir və Formula 1 yarışları. Formula 1 yarışları bilirsin ki, bu dünya miqyasında böyük bir yarışlardır və Azərbaycan artıq ikinci dəfə ev sahibliyi edəcək və bu il Azərbaycan Qran Prisi, ötən il Avropa Qran Prisinin Bakı mərhələsi isə indi artıq Azərbaycan Qran Prisi adlanır. Yəni, o bayaq qeyd etdiyimiz kimi bu yarışlarında böyük əhəmiyyəti var və inanırıq ki, Azərbaycan bundan sonra da daha böyük möhtəbər yarışlara ev sahibliyi edəcək və biz idman mediasının nümayəndələri olaraq xalqımızı, idman azarkeşlərimizi yalnız qələbə xəbərlərlə sevindirəcəyik. Təşəkkürlər Qadın müəllim, studiyamızə gəldiniz və suallarınızı cavablandırmanız üçün sizinizi bildiririk. Bugünkü proqramımızın qonağı əməkdar jurnalist və idman qəzetinin baş redaktoru Qabil Mehdiyev idi. Gələn görüşlərə qədər sağ olun.